Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoları bəyənib paylaşmağı unutmayın. Ermənistanda əsirlikdə olan Dilqəm Əsgərovu və Şahbaz Quliyevi qohumları ziyarət edə bilər. Bir şərtlə ki, Azərbaycan tərəfi Azərbaycanda saxlanılan iki hərbi qulluqçunun Kazaryanların qohumlarının onlara baş çəkməsi üçün şərait yaratsa. Ermənistan tərəfi Dilqəm Əsgərovun və Şahbaz Quliyevin qohumlarının onlara baş çəkməsinə razılıq verib. Bu barədə məlumatı Qondarma Dağlıq Qarabağ Respublikasının Xarici İşlər Nazirliyinin başçısı Masis Malyan məlumat verib. Malyanın sözlərinə görə bunun üçün yalnız onların qohumlarının razılığı lazımdır. O deyib ki, öz növbəsində Azərbaycan tərəfi Azərbaycanda saxlanılan iki hərbi qulluqçunun Kazaryanların qohumlarının onlara baş çəkməsi üçün də şərait yaratmalıdır. Müvafiq mühitin yaradılması, risklərin azaldılması üçün bənzər addımlar atılmalıdır, deyə Xarici İşlər Nazirliyinin başçısı bildirib. Azərbaycanda deyəsən Məmurovuna başlanılıb bu dəfə. 46 saylı Şirvan Dairə Seçki Komissiyasının üzvü Şirvan Kommunal Kombinatı müəssisəsinin rəhbəri Vəliyev Agil həbs olunub. Korrupsiyada ittiham edilir. Azərbaycanda daha bir vəzifəli şəxs həbs edilib. AFP-nın məlumatına görə Şirvan Kommunal Kombinatı müəssisəsinin rəhbəri Vəliyev Agil Rəhimdil oğlu korrupsiya cinayətlərində təqsirli bilinir. Agil Vəliyev Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsində başlanmış cinayət işi üzrə şübhəli şəxs qismində cəlb edilməklə barəsində məhkəmənin qərarı ilə həbs qət imkan tədbiri seçilib. Qeyd edək ki, Agil Vəliyev Vətəndaş Əmrəliyi Partiyasının Şirvan rayon təşkilatının sədri 46 saylı Şirvan Dairə Seçki Komissiyasının üzvüdür. Bugün Yasamal rayonunda inşa olunan güzəşli mənzillərin satışına start verildi. Bu dəfə 248 mənzil satışa çıxarıldı. Onlayn satış prosesi əlaqəli dövlət və özəl sektorun beynəlxalq qurumların təmsilçilərindən ibarət qərargah izləyir. Onlayn satış 30 dekabr saat 11-də dayanacaq. Bugün Yasamal yaşayış kompleksində sosial mənzillərin növbəti satışı başlayıb. MİDA-dan verilən məlumata görə, xarici dairəvi yolu 8 ünvanda yerləşən Yasamal yaşayış kompleksinin ümumilikdə 248 mənzilinin satışı bugün saat 11:00-dan başlayaraq dekabrın 30-u 11:00-a qədər davam edəcək. Yalnız günəşli mənzil sistemində elektron kabinetə sahib olmuş vətəndaşlar mənzil almaq hüququna malikdir. Elektron kabinetə sahib olmuş bütün vətəndaşlar qeydiyyat tarixindən və sıra nömrəsindən asılı olmayaraq mənzillərin seçimində bərabər hüquqa malikdir. Bu, Yasamal rayonundan satışa çıxarılan sonuncu mənzillərdir. Növbəti satışlarda Hövsan massivindən 2900-dən çox mənzil satışa çıxarılacağı gözlənilir. Qarabağ Azadlıq Təşkilatının sədri Akif Nağı 2020-ci il fevralın 9-unda növbədən kənar keçiriləcək parlament seçkilərində iştirak edəcək. Qarabağ Azadlıq Təşkilatının sədri Akif Nağı 2020-ci il fevralın 9-unda keçiriləcək növbədən kənar parlament seçkilərində iştirak edəcək. Bu barədə o özü məlumat verib. Akif Nağı bugün Dairə Seçki Komissiyasına ərizə ilə müraciət edib. O, 9 saylı Binəqədi Seçki Dairəsində namizədliyini irəli sürəcək. Maşın vurması nəticəsində beynindən ciddi zədə alan və hazırda Türkiyədə müalicə olunan hüquq müdafiəçisi Oqtay Gülalıyevin səhhətində irəliləyiş var, bu barədə məlumatı həyat yoldaşı yayıb. Hüquq müdafiəçisi Oqtay Gülalıyevin vəziyyətində müsbət dinamika müşahidə olunur, bu barədə onun həyat yoldaşı Firuzə Gülalıyevə məlumat verib. Onun sözlərinə görə, Oqtay bəy artıq sağ gözünü açır, lakin komadan tam olaraq nə zaman ayılması barədə heç bir məlumat yoxdur. Firuzə Gülalıyevanın sözlərinə görə, Amerika Hospital Klinikasının həkimləri Heydər Əliyev fondundan xahiş ediblər ki, müalicə xərcləri 10 gün yox, bir ay öncədən ödənilsin. Lakin fond hələ ki bir cavab verməyib. Firuzə Gülalıyevə deyir ki, ümid edirəm ki, Heydər Əliyev fondu təklifi müsbət qarşılayar. Demək olar ki, hər şeyin kitayski variantını gördük. Kitayski yumurta, kitayski dördkünc qarpız, pal-paltar və s.
Çinlilər daha bir ilkə imza atmağı planlaşdırır. Kitayski İncil və Qurani Kərim dərk edəcəklər. Özü də hazırki dövrün inkişafı ilə səsləşən, sosialist dəyərlərə cavab verən Quran və İncil dərk edəcəklər. Çində səmavi dinlərin müqəddəs kitabları olan İncil və Quran yenidən yazılacaq. Müqəddəs kitablarda sosialist dəyərlər əks olunacaq. Partiyadan olan yüksək vəzifəli mənbə Daily Mail açıqlamasında bildirib ki, yeni nəşrlərdə Komünist Partiyasının ideyalarına zidd olan hər hansı bir fikir yer almayacaq. Belə ki, senzuranın yanlış hesab etdiyi hissələr düzəldiləcək və ya yenidən tərcümə olunacaq. Partiyanın qərarında konkret olaraq İncil və Quran kitablarının adı çəkilməsə də, Komünist Partiyası hazırki dövrün inkişafı ilə səslənməyən dini klassika hissələrinin yenidən hər tərəfli şəkildə qiymətləndirilməsinə çağırıb. Məlumatda deyilir ki, bu qərar noyabrda Çində etnik və dini məsələlərə nəzarət edən Çin Xalq Siyasi Məsləhətləşmələr Assosiasiyası Milli Komitəsinin Etnik və Dini İşlər üzrə Komitəsi tərəfindən keçirilən iclasda verilib. İmumilikdə iclasda Çin Komünist Partiyasının Mərkəzi Komitəsindən olan 16 mütəxəssis, inanclı və fərqli dinlərin nümayəndələrindən ibarət qrup konfransda iştirak edib. Assosiasiyanın sədri Wang Yang deyib ki, din xadimlərinin Çin Xalq Respublikasının sədri Xi Jinpingin göstərişlərinə əməl etməli və fərqli dini ideologiyaları sosializmin əsas dəyərləri və dövrün tələblərinə uyğun olaraq yaymalıdır. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.